Ölkəmizdə terapiya haqqında yetəri qədər məlumatın olmaması səbəbi ilə məhz terapiyaya başladığım dönəmdə müəyyən qədər təlaşda olman, müəyyən qədər haradan başlayacağını bilməmək, necə başlayacağını bilməmək və yaxud da ki, ağında müəyyən qədər sualların olması çox normaldır. Məhz, əgər sən də belə bir yoldan, belə bir prosesdən keçirsənsə, bu video sənə kömək edə bilər. İlk növbədə, ilkin seanslara başladığın zamanlarda belə bir gözləntin varsa ki, mən ilkin seanslara başlayacağım və problemlərim həll olacaq, amma terapiya prosesi özünlə üzləşdiyin, duyğularınla üzləşdiyin, qorxularınla üzləşdiyin, özünü kəşf etdiyin, yaralarını kəşf etdiyin bir prosesdir. Və bu prosesdə və yaxud da ki, bu zamana qədər səninlə bir yerdə olan düşüncə qəliblərinin davranışları kəşf etdiyin bir sürəcdir. Və bu sürəcdə, bu prosesdə ilk seanslardan birdən-birə düzəlməyini gözləmək, bu yaraların birdən-birə getməsini gözləmək çox da mümkün deyil. Buna görə də bu müddətdə özünə zaman tanımağın çox önəmlidir. İkinci olaraq, terapiyadan belə bir gözlənti ola bilir ki, belə bir düşüncə ola bilir ki, terapiyaya başladığım dönəmdə özümü yaxşı hiss eləyəcəm, pis olmayacam. Yəni, psixolog yanına gedirəmsə, mütləq şəkildə ki, həmin prosesdə özümü yaxşı hiss eləyəcəm. Amma az öncə də vurğuladığım kimi, bu müddətdə, bu zamana qədər üzləşməkdən qaçdığımız, qorxduğumuz, cəsarət edə bilmədiyimiz duyğularla, xatirələrlə, travmalarla üzləşdiyimiz üçün bu proses getdiyi müddətdə özümüzü yaxşı hiss eləməməyimiz çox normaldır. Əslində, rahatlama, sakitlik, hüzur, daxili harmoniya məhz terapiya bitdikdən sonra baş verir. Və son olaraq isə terapiya müddətində tələsməməyə çalış, həmin müddətdə olan duyğularını qəbul etməyə çalış, onları qəbul edərkən özünə qarşı mərhəmətli davran və son olaraq unutma, ola bilər bir seans sənin hər hansısa bir problemini həll etməsin. Amma bu yolda atdığın hər addım səni özünə biraz da, öz daxilindəki məninə biraz da yaxınlaşdıracaq.